Ondan sonra Gəncə prokuror mənə üstümə qışqırdı, səsini qaldırdı, təhqir elə keçirdi orada. Mən onun otağından çıxdım və şikayət edəcəyimi bildirdi. Bundan sonra mənə bildirdi ki, sənin barəndə 296-cı maddə ilə cinayət işi açılacaq, yalan ifadə vermə. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, 2014-cü il Gəncə şəhərində Vüsal Qurbanov adında şəxs onun 30 manat pulunu alıb və geri qaytarmayıb. O, bu barədə şəhər polisinə məlumat verdikdə isə tədqiqatçı ona izahatında pulu çəkib aldığını yazmasını bildirib. Məsələnin elə olmadığını dedikdə isə təqsirləndirilən şəxs gəldikdə izahatı cıracağını bildirib. Vətəndaş əlavə edir ki, təqsirləndirilən şəxs atası ilə gəldikdən sonra tədqiqatçı ondan bir daha ifadəsini dəyişməsini istəyib. 2014-cü ildə Gəncə şəhərində tanıdığım Vüsal Qurbanov adında bir adam mənim 30 manat pulumu almışdı, vermirdi. Bu barədə mən Gəncə şəhər polisinə şikayət etmişdim ki, mənim pulumu alıb vermir. Orada tədqiqatçı Etibar Abbasov adında tədqiqatçı məndən izahat aldı və onun diktəsində mən yazdım. Mənə bildirdi ki, yaz ki, mənim pulumu alıbdır, çəkib əlindən alıb. Mən ona bildirdim ki, çəkib əlindən alıb, alıb vermir. O bildirdi ki, sən elə yaz, mən onu çağırım, ondan sonra mən cığıb atacağım bu izahatı. Əsas odur ki, mən onu çağırdırım, gəlsin bura, əsas olsun ki, sən bunu, pulunu çəkib əlindən almışsan. Bunu dediyi kimi yazdım və buna tədqiqatçı yazdırdı. Bundan sonra bu zəng etdi, Vüsalı çağırdırdı, atası da gəldi və Etibar Abbasovun otağında atasıyla ikisi girdilər. Mən çıxdım çölə, Etibar Abbasov mənə çölə çıxartdı, mən gözlədim bunları. Vüsal Qurbanov və atası, Akif adında atası var onun, o da keçmiş polis işçisi olubdu. Onunla Etibar Abbasov otaqda nə danışdılarsa, sonra mənə çağırdı ki, gəl, izahatı gözüm qabağına çıxdı, sonra mənə bildirdi ki, gəl, yaz ki, tanıdığımdır, zarafatla əlimdən çəkib almışdı. Şikayətçi qeyd edir ki, daha sonra Gəncə şəhər prokuroru bu işi nəzarətə götürüb və onu çağıraraq ifadəsinin düzgün olmadığını, onu dəyişməli olduğunu bildirib və daha sonra ona qarşı polisə yalan ifadə verməklə cinayət işi başlanılıb. Polisin bağladığı, tədqiqatın bağladığı işə Gəncə prokuroru nəzarət etmiş və mənə çağırdırmışdı ki, bu nə izahat vermişsən ki, əlindən zarafatla çəkib alıb. Zarafatla belə ifadəmi verirlər? Mən ona izah elədim ki, belə olmuşdu, Etibar Abbasov belə yazdırmışdı. O, Etibar Abbasovu çağırdırdı otağına və mənlə üzləşmə apardı Gəncə prokuroru işləmiş Adil Vəliyev. Mənlə üzləşmə apardı, Etibar Abbasova da mən üzünə də dedim ki, yəni belə olmuşdu, o da orada etiraf elədi və bu an Gəncə prokuroru Adil Vəliyev ona iradını bildirdi və bildirdi ki, belə izahat mı alırlar? Bundan sonra mən otaqda bildirdi ki, sən Adil Vəliyev mənə bildirdi ki, sən birinci ifadəni davam elətdir ki, mənim əlimdən çəkib almışdı. Bundan sonra bu qarşı tərəfədə 180-ci maddə ilə soyğunçuluq maddəsindən cinayət işi başlayıblar. Başlamaq daha doğrusu başlanılmışdı. Bunlar mənə bildirdi ki, ifadəni davam elətdir, bunu işi keçsin məhkəməyə. Qarşı tərəfdən də 5000 manat pul istənilmişdi. Bir dənə orada mənim ifadəm lazım idi ki, birinci ifadəni mən orada davam elətdirdim ki, bunun əlindən çəkib alıbdır pulu. Gəncə prokuror bunu mənə yazdırmaq istəyirdi. Mən də bildirdim ki, xeyr, belə olmuyor. Bunu tədqiqatçı ifadəni belə alıb. Mən də yəni olmayan ifadəni verə bilmərəm ki, çəkib əlindən alıb. Bundan sonra Gəncə prokuror mənə üstümə qışqırdı, səsini qaldırdı, təhqir elə keçirdi orada, mən onun otağından çıxdım və şikayət edəcəyimi bildirdi. Bundan sonra mənə bildirdi ki, sənin barəndə 296-cı maddə ilə cinayət işi açılacaq, yalan ifadə vermə. Bunlar baxdılar ki, mən ifadəmi davam elətdirmirəm. Mənim barəmdə 296-cı maddə ilə cinayət işi başladı Gəncə prokuroru. Daha sonra vətəndaş baş prokurorluğa bu məsələ ilə bağlı şikayət edib. Lakin hələ də ona qarşı açılmış cinayət işi bağlanmayıb. Bundan sonra mən baş prokurorluğa şikayət elədim. Baş prokurorluqdan İstintaqa Nəzarət Orqanına Atabala Pənhov işi araşdırdı.
Və məni baş prokurora dəvət elədi. Mən getdim baş prokurorda o hadisənin olduğu kimi danışdım, izahat verdim. Bundan sonra Gəncə prokurorun izahatını aldı Atabala Pənov ofisinin təqə nəzarət orqanı baş prokurorun. Bundan sonra Gəncə prokurorunun vəziyyəti çətin duruma düşdü. Sonra bu məlum məsələdir ki, İstintaqa Nəzarət Orqanı Baş Prokurorluğu Atabala Pənahov, İstintaqa Nəzarət Orqanı Baş Prokurorluğun Gəncə Prokurorun izahatını alırsa məlum məsələdir. Bunun işində ciddi nöqsan tutub ki, bu izahatı gəlib buna. Hər işə görə gəlib, yoxlama gəlmir Baş Prokurorluqdan. Burada mən dediklərim öz təsdiqini tapmışdı. Kifayət qədər sübutlar var idi. Buna görə Baş Prokurorluqdan komissiya göndərilmişdi. İstintaqa Nəzarət Orqanı gəlib Gəncə Prokurorluğun izahatını almışdı. Bundan sonra Gəncə prokuror işləmiş Adil Vəliyev məlum məsələdir ki, külli miqdarda pul vermişdi o gələn yoxlamaya. Bundan sonra Adil Vəliyev sərbəst buraxıldı, buna heç kim heç nə eləmədi və mənim həyatım qaldı təhlükədə.